Getdim vətənimə, torpağıma qulluq elədim. Lakin bu gün saxta bayını biletlə at oynadanlar vətənimizin ağır günlərində vətənimizi tərk edib Rusiya Federasiyasında gizlənib öz mənafeyini güdən. Kanalımıza Gədəbəy rayon sakini Elnur İskəndarov müraciət edərək bildirir ki, onu sənədə olan torpaq sahəsində Mehman Məmmədov adlı şəxsin çıxarmaq istədiyini deyir. Əlavə edir ki, Mehman Məmmədov ölkə başçısının qərarına zidd olaraq əkinə yararlı pay torpaq sahələrində obyektlər inşa edib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Gözümün də anadan gəlmə görmə qabiliyyəti 20% olmağına baxmayaraq məni hərbi xidmətə apardılar. 3 bacımı evdə başsız qoyaraq getdim vətənimə, torpağıma qulluq elədim. Lakin bu gün saxta bayını biletlə at oynadanlar vətənimizin ağır günlərində vətənimizi tərk edib Rusiya Federasiyasında gizlənib öz mənafeyini güdən özünə hansı yollarınsa maddi imkan toplayan Düzyurt kənd sakini Mehman Məmmədov və onun saxta vayeni biletlə at oynadan oğlanları Məmmədov Xəqani Mehmanoğlu, Məmmədov Sərxan Mehmanoğlu tərəfindən təzyiqlərə məruz qalmışlar. 2007-ci ildə qanunu əsaslarla Düzyurt kənd ərazisindən, Düzyurt bələdiyyəsinin mülkiyyətindən kommersiya məqsədi ilə 2 sot torpaq almışam. Həmin torpaq sahəsində mövcud obyekt inşa eləmişəm. İndi hal-hazırda 2007-ci ilin videosunu sizə təqdim edirəm. İzləyin. Nəzərinizə çatdırım ki, mənim torpağım, mövcud obyektim həmin yerdə mövcud olanda heç bir tikili, heç bir obyekt, nə qeyri yaşayış, nə yaşayış tikintisi olmamışdı. Eyni zamanda mənim torpaq sahəmə bitişik olan torpaq sahələri hamısı Düzyurt kənd sakinlərinə verilmiş əkinə yararlı pay torpaqlarıdır. Həmin pay torpaqlarını Düzyurt kənd sakini, eyni zamanda da Rusiya vətəndaşı olan Mehman Məmmədov 2 hektar, 3 hektara qədər pay torpaqlarını hasarlamışdı. Bundan gözü doymayan Mehman Məmmədov mənim torpağımın 22 kvadrat metrini mənim daş hasarımı sökərək özünə məxsus daş hasar inşa eləmişdi. Ona da havadarlıq eləmişdi. Keçmiş Gədəbəy rayonunun keçmiş polis rəisi Şirzad Əskərov polisləri göndərmişdi. Vəzifəsindən sui istifadə eləyərək mənim qanunu əsaslarla, sənədlərlə olan torpağımda tikdiyim hasarı söküb mənim torpağımın 22 kvadrat metrini Mehman Məmmədova vermişdi. Eyni zamanda Mehman Məmmədov yolun qorunmaz olağını, qaz kəmərinin üstünü, su kəmərinin üstünü, Aztelekomun optik kabelini qəzalı vəziyyətə salaraq tikintilər inşa eləmişdi. Gördüyünüz kimi, bax, bu da pay torpaqlarıdır, hektarlarıdır. Bax, o bir göz otaqda mənim tikintimdir. Bax, bu da onun hektarlarla yiyələndiyi pay torpaqlarını zəhd elədiyi, cənab prezidentin fərmanına zid elədiyi hərəkətlər. Bax, budur göz qabağında. İndi deyirlər ki, sən bu iki sot torpaq verib bizə çıxmalısın.